Hər kəsə salam. Bugün monday.com-da necə öz işlərinizi ödənsiz şəkildə istifadə edib idarə edə biləcəyiniz haqqında sizə qısa məlumat verəcəyəm. Gəlin ilk öncə monday.com-la tanış olaq. Monday gördüyünüz kimi komanda ilə işləri idarə etmək üçün kiçik şirkətlər, böyük şirkətlər fərq etmir. Layihələrin idarə edilməsi üçün, marketinq üçün, CRM üçün və bir çox biznes proseslərində istifadə olunur. InMemoryLemonade.com ödənsiz versiyası mövcuddur. E, gəlin ödənsiz versiyasına keçdirəyəm. Linkə tıkladıqdan sonra gördünüz ki, belə bir səhifə açılır və biz bu səhifədə istədiyimiz bütün özkəlikləri və yaxud da istədiyimiz spesifik özkəliklər varsa, onları seçərək başlayaraq. Gəlin heç birinə qeyd etmədən başlayaq. Bu qeydiyyatları tasvırada yenə yetirmək mümkündür. Gördünüz kimi yeni bir səhifə açıldı və burada hər şey ödənişsizdir. Siz ilk olaraq kredit kartı daxil etmədən istədiyiniz şəkildə başlaya bilərsiniz. manday.com istifadə eləməyəm. Hal-hazırda öz e-mail-imi yazıram və axlawuram burada yeni bir hesab yaratmaq üçün daxil oluram. Görürsünüz ki, belə bir səhifə açılır. Siz orada məlumatlarınızı yazırsınız, özünüzə şifrə təyin edirsiniz. Ə hesabınızın adına yazıb şərtləri qəbul edib keçid edirsiniz. Gördüyünüz kimi belə bir maraqlı səhifə açılır və bir as monday.com-a bilgi vermiş olursunuz ki, siz monday.com-dan necə istifadə edirsiniz. Gördüyünüz kimi burada bir neçə seçimlər ola bilər. İş üçün, şəxsi, məktəblə bağlı və ya hətta qeyri-hökumət təşkilatısızsa idarəetməsi ilə bağlı ə, müxtəlif şəkildə siz monday.com-u istifadə edə bilərsiniz. Gəlin biz məsələn şəxsi istifadə üçün olanı seçək. Gördünüz ki belə bir səhifə açıldı və ümumiyyətlə burada bizdən hansı özkəliklərdən istifadə edəcəyimizi soruşur. Finansdan tutmuş, müxtəlif marketinq, dizayn, layihələndirməsi, təhsil, HR, tikinti sayəsində belə müxtəlif işlər üçün istifadə olunur. Mən Ə məsələn bir nümunə olaraq marketinqi seçib davam edirəm. Daha ən çox marketinqdə nəyə fokuslandığınızı soruşur. Ə, burada da yenə də siz ə, müxtəlif şəkildə hara fokuslanırsınızsa, məsələn deyək siz freelancer bir işçisiniz və yaxud da ola bilər ki, şirkətdəsiz, əsas nəyə fokuslanırsınızsa onu seçirsiniz. Məsələn gəlin ə, nəyi seçəy? Məsələn bir kreatif olmaq seçəy davam edirik. momonde.com-da özümüzə hesab yaradırıq. Gördüyünüz kimi, hazırda belə bir səhifə açılır və bizim artıq hesabımız yaradılmış olur. Bu yuxarıda gördüyünüz link hissəsində mən başda account name, yəni hesabımın adını təyin etmişdim və gördüyünüz kimi link hissəsində də burada belə bir şəkildə bir mənə özü avtomatik link verdi. Və seyf açsanız kimi mənə belə bir pəncərə çıxardır. Bu pəncərədə nəyi bəs edir? Bu pəncərədə ə, mənə öz əməkdaşlarımı, iş yoldaşlarımı və ya həm də universitetisə universitet yoldaşlarınızı hesaba dəvət etməyi tövsiyə eləyir. Mən bura mono olaraq hesaba başqalarını daxil edə bilərəm və bunu sonrakı məqamlarda da edə bilərəm. Ümumiyyətlə əgər mən linki kopyalasam, burada gördüyünüz kimi bu ə, başlıq bu domen altında e-mail olan hər kəs bu link vasitəsilə qeydiyyatdan keçib mənim ə, komandamı qoşula bilər. Mən burada amma yenə özüm də manual olaraq daxil edib istədim hər şey eləyə bilərəm. Burada belə gördüyünüz kimi ə, belə bir tik var ki, avtomatik olaraq qoşulmuş olsun və ya hətta olmasın və bu belə deyim, bu topla qrup az e-mail ilə olan iştirakçılar bunu sonraya saxlamaqda olar. Gəlin sonraya saxlayaq. Bir az mənə özüm artıq brief istəyirəm. Uxu uzatmadan qısası ə, marketing yazıram. Sadə qısa olaraq, yəni burda istədiyiniz şəkildə başlıqlar. Görünür ki, mənə strukturu qurmaq istəyir. Nələr olacaq? Bəlkə işçilər və işçilərin adları, bəlkə itemlar. Itemlar nədir? Burada itemları bir e, necə ki, Excel-də olan o e, sətir sıra var. Burda da itemlar əslində sətirlər mənasındadır. Yəni görəcəyiniz işlər sətirlərə bölünmüş şəkildə ola bilər. Kampaniyalar, kampaniya 1, kampaniya 2. Yəni burda bir çox şeyin adı qeyd oluna bilər. Tutaqım mən istifadə edəcəm monday.com-u tapşırıq idarə etməsi üçün. Seçirəm bu şəkildə və mənə belə bir tapşırıqlar üçün belə bir pəncərə açır və keçid edirəm. Bu da tapşırıqları qruplandırmaq üçündür. Yəni qrup dediyimiz şey nədir? Gördüyünüz kimi item dediyimiz şey bu sətir olan hissədir. Qrup dediyimiz şey isə daha Bunun üst hissəsində olan bu this month, next month, yəni məsələn düşünün ki, sizin bir dolusu tapşırığınız var. Gəlinə görə şəxsi istifadədən gedir isə, düşünək ki, siz universitetdə tələbəsiniz və öz tapşırıqlarınızı idarə etmək üçün monday.com-dan addəssiz istifadə edirsiniz. Düşünək ki, sizin tapşırıqlarınız var, tapşırıqlarınızı unutursunuz, vaxt vaxtına qoymaq istəyirsiniz, yerinə yetirmək istəyirsiniz. Bunu müxtəlif cür bölə bilərsiniz. Məsələn, tamamlananlar indilə əldə etdiklərimiz və ya belə bilərsiz ki bu həftənin tapşırıqları. Yəni biz də vaxt ərzində beləy, məsələn, deyək ki bu həftə və digər bu həftə deyim, əslində biraz buna bir tarix vermək də olar. Bu həftə məsələn deyək ki diye ki 30 avgust. Ya xoş. diye. 15 sentyabr. 15 sentyabr. Aha, iki tarix belərlədim. 30 avgusta qədər olanlar, 15 sentyabra qədər olanlar. Yəni bu sadəcə bir ə, nümunədir. Bunu adları da dəyişə bilərik, tapşırıqların. Bunu sonra da eləyə bilərik. Get start deyə eləyirik və monday.com açmağa başlayırıq. Gördüyünüz kimi yenə belə bir pəncərə açılır, əsas pəncərədir. Burada mənə e, belə bir səhifə açıldı. Bu daha çox monday.com-la bağlı öyrənməyim üçündür və ən əsas olan bu pəncərədir. Bu arada burada gördüyünüz e, təsdiq e, mesajı var ki, siz öz e-mailinizə gedib əm akkauntunuzu, hesabınızı təsdiq edə bilərsiniz. Hərgər keçəcək şey, bütün menyulara, bölmələrə. Gördüyünüz kimi burda monday.com-da əsas workspace-lər var. Workspace-lər nədir? Bu iş yerləri deməkdir. Tam düşünün ki, şirkətsiz və siz monday.com-dan istifadə edirsiniz. Amma şirkətdə bildiyimiz kimi bir çox departman, bir çox şöbələr ola bilər və şöbələrdə də hamısının işlərini belə deyim, şöbələr bir-birlərin işlərini görmür, bir-birlərin işlərinə, orada gedən proseslərdən bəzi proseslərdən müəyyən qədər əlaqəli deyil və ya xabersizdir. Ona görə belə bir workspace anlayışı var ki, siz bunu müxtəlif workspace-lərə bölüb öz işlərinizi o şəkildə görə bilərsiz. Gəlin belə bir port e, yarandı məndə. monday.com-da ümumiyyətli nələr var? Gəlin baxaq. Add dediyimiz hissədən gəlir açılır məndə yeni port yaratmaq, yeni sənəd, yeni dashboard və yaxud da özünün şablonları var. E, import eləmək var. Sizdə əvvəl hansısa bir məlumatlar varsa, məsələn, düşünün ki, müştəri məlumatlarınız var. Müştərinin adı, soyadı, e-maili, telefonu fərmlə formada ola bilər. Və ya xodda bir forma yaratmaq istəyirsiniz, siz bir sorğu yaratmaq istəyirsiniz, o şəkildə yarada bilərsiniz və ya xodda bir qovluq. Gəlin mən tövsiyə edirəm ki, ən yaxşı şəkildə siz qovluq yarada bilərsiniz ki, işlərinizi oradan idarə edin. Belə bir qovluq yarandı. Məsələn, deyək ki, biz böyük bir şirkəti, əslində marketinq üçün açmışdıq amma okey, deyək ki, biz böyük bir marketinq agentliyi təşkilatlayıq qrupu yox, şirkəti artıq nə olursa olsun və bizim müəyyən işlərimiz var. Məsələn, e, deyək ki, deyək ki, sosial şəbəkələr. Ki mən belə bir qovluq yaratdım və bu qovluğun içərisinə yenə bu 3 nöqtən tıqlayanda görs belə bir səhifə e, açılır və mən bu qovluğun içərisinə müxtəlif istədiyim elementləri əlavələyə bilərəm. Bort dediyimiz şey nədir? Bort dediyimiz şey, yəni açıram, tıxladım və mənə belə bir e, səhifə açdı, yönləndirdi. Ümumiyyətlə bort dediyimiz şey nədir? E, məsələn, gəlin göstərəm. Bu şəkildə bizə özü şablonlar verir. Və hətta şablonların e, sizə aidiyyətliyini yoxlayır, yəni Düşünün ki, siz şablonu nə üçün istifadə eləyəcəksiniz? Bəlkə satış və yaxud CRM müştəri əlaqələri üçün. Bəlkə hər hansı bir ə, proqramlaşdırma üçün, bəlkə HR yönətimiçi. Məsələn, biz əgər marketinq agentliyi isə, bizim şirkətimizdə həm HR şöbəsi var, həm satış, eyni zamanda satış direkt satış sistemi yox, amma CRM var, müştərilərimiz var. Düzdür, məsələn operation bəlkə istehsalat yoxdur ola bilər. Amma bunlar, yəni solda sizə uyğun olan müəyyən bölmələr var. Düşünərik ki, marketinqi seçdik və burada marketinqinə bağlı olan hər şeyi görürsüz. Gəlin hər hansı birinə tıklayaq. Yəni hər hansı bir də deməsin, sizə uyğun olan birini seçməlisiniz. Başlayaq necə məsələn deyək ki, Ənən sadəsindən başlayırıqsa, ən sadəsindən elə gəlin ilk olanı tələblər bölməsi ilə başlayaq. Bu şəkildə sizə çıxardır. Necə görünür, necə görünüşü var. Burada necə formulları var? Burada nelərə baxa bilərsiniz, nelərə nəzər yetirə bilərsiniz? Məsələn, görürsüz burada, əgər soruşasınız ki, rənglərin nə mənası var? Görebilərsiniz ki, işçilər var və işçilərin iş yükünü nə qədər işlədi, nə qədər tamamladı, bunu ölçən müəyyən dashbordlar var. Və burda görürsüz ki, 8000 komanda tərəfindən istifadə olunub. Gəlin bu şablonu seçək və bu şablon üzərindən davam edək. Məsələn, görürsüz burada yeni bir şablon yaratdı. Amma məsələn mənim burada yaratdığım marketinq şablonu bu 0-dan yaranmış bir şablondur. Mən bunu istədiyim şəkildə, yəni necə istəyirəmsə, nələri daxil etmək istəyirəmsə, necə planlamaq istəyirəmsə, o şəkildə mən bunu dəyişə bilərəm. Eyni zamanda burada da dəyişiklik eləyə bilərəm. Hətta gəlin e, adını da dəyişeyim. Deyək ki, tələb alıram mən. Aha. Belə bir bord açıldı məndə. E, və mən bu borddan dəvət eləyə bilərəm mənim bu bordda e, məndə birlikdə işləyəcək olan insanları. Yəni məsələn burada gedən proseslərin hamısını görməsi, hamının bu proseslərlə əlaqəli olmasını ehtiyac yoxdur. Əgər tələblərlə sırf kim məşğul olursa, siz burada invite tıklayaraq O, o, o şəxsləri bura daxil eləyə bilirsiz. Yəni artıq kimlər varsa, burada biz yeni hesab yaradığımız üçün indi hal-hazırda yoxdur iştirakçılar, amma bütün iştirakçılara dəvət eləyəndə yeni bir list və yeni bir ə, yəni komandalar, hər şey burada qeyd olunur və siz onları dəvət edib işə başlaya bilərsiniz. Burada 3 bölmə var. Ən azından şablon üzərindən getsək, bizə gələn tələblər Hansı ki prosesdə olan tələblər və tamamlanan tələblər. Burda tələblərin sətirləri var. E, düşünək ki aha. Açmadan düşünək ki, məsələn, bizə marketinqdə sosial şəbəkələrdən nə tələb gəlir? E, yeni kontent yazmaq lazım. bizə belə bir tələb gəlib. Tələb ismi tıqlıyıram üzərinə və belə bir səhifə açılır. Hər sətir haqqında, sətirdə nələr baş verib, yəni məsələn, nə işlər gedib. Məsələn, düşünək yeni kontentdir, siz bunu yazırsınız, atırsınız, işləyirsiz hər hansı bir fayllar üzərində, sənədlər üzərində nəysə bir dəyişiklik olanda burada görürsüz. Və dəyişiklik barəsində kiməsə emailla xəbər verməlisizsə, kiməsə burada xəbər vermək istəyirsinizsə, görürsüz, bu da belə bir buton da çıxır. Əlavə olaraq bu e, yalnız bu sətirdə olan prosesləri e, görmək istəyirsinizsə, activity log var. Yəni kim nəyi etdi, bir tarixçə tutulur. Burada gördüyünüz kimi adı Kreativ biri idi. Well, nədim mən ə, dəyişdim. Yeni kontent yazılması olaraq əlavə elədim mən onu. Və yalnız mən olduğum üçün mən də bu şəkildə çıxarır. Hətta Excel-ə də çıxara bilib baxa bilərsiniz. Yəni bu sadəcə bir sətirə aid olan mövzulardır. Eyni zamanda gəldik burda. Yəni əgər nəyisə varsa ki, siz Müzakirə aparırsınız, nə səgäyləyirsiniz, görürsüz burada belə bir komment işarəsi var və yenə məni yönləndirir bu sayta və mən nə isə əlavə eləmək istəyirəmsə o şəkildə əlavə edirəm. Kontentin yazılması dedik və ə, bu işdə kim məsul olacaq? Bu işi kim yerinə yetirəcək? Əsas məqamlardan və hamının belə deyim izləmək istədiyi məqamlardan birisi budur. Siz tıklayaraq Yəni istədiyiniz komanda yoldaşınızı sadəcə bu işi görməsi üçün əlavə edib onu birgələndirib eyni zamanda ona iş kimi əlavə eləyə bilərsiniz. Tutalım burada düşünün 100 dənə belə bir sətir var. Yanında mənə bunun vacib olub-olmadığı barəsində seçimlər qoyub. Gördüyünüz kimi mən tıkladığım üzərinə və mənə 3 seçim var. Yəni daha az vacib, orta və çox vacib. Həllm siz buraya 100 dənə bir yaxşı 100 deməyək 10 deyək. 10 dənə kimsə iş verdiz, yeni bir sətr artırdınız və əsas istəyirsiniz ki, onun sadəcə üçünü ə, çox vacibdir, üçü çox vacibdir. Onu üçü məsələn bu tarix daxilində yenə yetirməlidir. Üçünə hay qoyuruq. Yəni düşünək ki, burada 3 dənə var və ondan sonra siz ən azından komanda yoldaşlarınızı məlumatlandıra bilərsiniz ki, nə var, nə yox statusa keçməzdən əvvəl ən əsas məqamlardan biri bir ə, sətir hansı tarixlər də olmalıdır. Belə bir bölmə açılır və siz məsələn yeni kontentli yazması deyim 2 gün və siz ona 2 gün verirsiniz və hamıda xəbər olmuş olur. Brief adından bəllidir ki, qısa bir xülasə olmalıdır. Məsələn, işdə işte burada özü yazıb və amma siz bunu dəyişib istədiyimiz kimi tapşırığın bağlı. Biri fərələ bilirsiz, qısa bir xülasə verə bilirsiz. Mütləq məsələn istifadə olunması gərəkən nə isə varsa, e, deyək ki, nəsə bir şəkil, nəsə bir yazı, bir fayl, yəni onu burdan gəlib əlavə edirsiniz. Aha. Burdan əlavə edirsiniz. Tiplər var, tipajlar var. Nədir bu? E, bəlkə landing page-də, email-də. Burada bunlar default verilib, amma siz bunları dəyişə bilərsiniz. E, məsələn, əgər sizdə hər e, hansı bir case study istifadə olunmursa, silə bilərsiniz. Microcopy istifadə olunmursa, silə bilərsiniz. Yəni artıq nə bizə lazımdırsa, silib istədiyimiz şəkildə bunu istifadə edə bilərik. Eyni zamanda bu burada daxildir. Tom, siz və öncəlikdə müxtəlif öncəliklərdən istifadə edə bilərik müxtəlif ə, mərhələli. Onu da məsələn deyək, hə, hansı bir şey yaza bilərik. Bu şəkildə məsələn gəlirəm. İstəyirəm. Okay. Bu şəkildə mən onu bildirə bilərəm. Davam etsəy görə bura istədiyimiz kimi sütun əlavə eləyə bilərik. Məsələn sütun deyəndə nə nəzərdə tutulur? deyək ki qeyd elədim kimi statusunda zətn burada var. Məsələn nə ola bilər burada? Ola bilər buradan hər hansı bir ola bilər. Dropdown nədir? Gəlin baxaq. Dropdown məsələn deyək ki siz burada nəylərsə qeyd elə, məsəl 3 dənə sosial media hesabınız var. Sosial media 1 sosial media. Sosyal media. 3. Məsələn, belə bir məndə draftdan açılır və mən gəlirəm, məsələn, deyək ki seçməy lazımdırsa və seçilməyə buna tıqlayanda məsələn nəyə aid olduğu kontenini yazılmasını artıq burdakı seçimlərdən gəlirəm seçirəm və məsələn artıq bilən bilir ki, tutalım bu əsimdə sosial media sözünü yanlış yazdım, sosial olmalıdır. Çax ki nə isə bu kontent buna aiddidir deyək. Ənən -ən, əsas məqamlardan biri Mən burada sizə qeyd eləyə bilərəm ki, yəni status dəyişikliyi varsa status əlavə eləy bilərsiniz, nə isə bir yaz yazmaq istəyirsinizsə, tekst, yenə yəni, adam, insan, komanda yoldaşı, artıq nə olursa daxil eləmək istəyirsinizsə, belə daxil edirsiniz. Traptan gördünüz kimi bir listi və hansısa istə listdən seçə bilərsiniz. Tarix lazımlıdsa tarix, rəqəm lazımlıdsa, məsələn, bu ola bilər. Yəni məhsulla bağlısa və ya xod, yəni nömrədirsə, artıq nədirsə rəqəmli olan hər şey daxil edə bilərsiniz. Aşağıda da gördüyünüz kimi sənədlər, bordların bir-birinin əlaqəsi, düz bunlar indi deyil də daha sonrakı videolarda sizə izah eləyəcək. Timeline, Excel-dəki kimi formulalar, checkboxlar məsələn çox şey yaradan bir yönləndəmərdən ola bilər ki, siz məsələn 10 tapşırıq elədiniz və görmək istəyirsiniz hansı yəni yenilədir. Yalnız onu çəkəyəndən sonra görə bilərsiniz. Mən ən son gəlmək istəyirəm e, burda status hissəsinə. Status hissəsi biraz maraqlıdır, çünki siz burada belə bir mərhələlər var. Burada hansı ki, təzə olanda təzə, review, yəni baxış keçiləndə və ya nə isə düz alınmırsa, status kitibsə bitmiş, e, hazırda işlənirsə, işlənmiş qoyuruq. Düşünün ki, biz bu tapşırığı bitirdik. Belə bir ikon çıxır və gördünüz, burada artıq o tapşırıq görünmür. Tapşırıq harda görünür? Tapşırıq bu hissədə görünür. Yəni completed olan hissədə. Yəni ən maraqlı məqamlardan biri budur ki, tapışırıq artıq, yəni sizi izləyən, sizə nəzarət eləyən və ya xod elə siz öz işinizə nəzarət eləmək istəyirsinizsə, bunu ən rahat şəkildə görə bilərsiniz ki, nələr var, nələr proqresdə, yəni hal-hazırda işlənir və nələr hansı əməllər bitib. Bu günü bu qədər. Mən ə, bu videoda bu qədər özəllikləri başa salaraq ümidlə monday.com-a necə giriş eləyə bilərsiniz, necə istifadə eləyə bilərsiniz ilk dəanış ası ilə qeyd etmək istədim. Əlavə olaraq digər videolarımızda daha ətraflı məlumatlar öyrənərək monday.com-un ödənişsiz istifadə etməyi tam sərbəst şəkildə bacaracağınıza əminəm. Çox sağ olun. Bizi izləməyi unutmayın.